Salam herkes, mən Fərid. Bugün sizə FTP serverlər haqqında danışacağam. FTP serverlər nədir? Bu, məsələn, bizim şəbəkəmizdə 3 ədəd kompüter var və bu 3 ədəd kompüter bir-birlərinə məlumat ötürən zaman bu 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 hissəni, bu əlaqəni və bu əlaqəni deyək ki, məşğul edirlər. Bu əlaqəni məşğul etmək üçün ortaq bir yaddaş, ortaq bir depo olacaq və biz məlumatları oraya yükləyəcəyik və lazım olduqda oradan əldə edəcəyik. Deməli, nə edək? Server üçün FTP konfigurasiyasını edək. Bura gəldik. FTP 10-dur. FTP üçün burada username istifadəçi adları olmalıdır bizdə. Məsələn, nə edək? Birini qoyaq Ferid. Passwordunu qoyaq Ferid 1 2 3. Burada icazələr var. Write, read, delete, rename və list. Biz məsələn verək write olsun, read olsun, delete eləməsin, rename olmasın. Bu ikisi olsa bəsdir. Məsələn, ad elədik. İkinci nə olsun? Eli olsun. Eli 1 2 3. Ad el. Bir dəqiqə cəzaları seçmədik. 1 və 2. Məsələn, bir ədəddə nə qoyaq? Həsən qoyaq və Həsən 1 2 3. Bunu yalnızca oxumağa icazə olsun. Bunları qoyduq. Kiçiklədik, sağ kənara çəkək. Birinci kompüterə daxil olaq. Bu FTP serverlərə daxil olmaq üçün biz əvvəlcə komand hissəsinə gəlirik. FTP yazırıq və bizim serverin IP adresini yazırıq. 168 1.2 olmalı idi. Düzdür. Ferid birinci username-imizi yazırıq. Ferid 1 2 3. Burada password yazanda görsənmir, ancaq ki qəbul olunur, daxil olunur. Enter-ə basırıq. Login, passive mode on və burada artıq bizim hesabımıza daxil olunub. Digər kompüterləri də edək. Desktop, command prompt, FTP 192 168 1.2. Enter edək. Bunun adı nə idi? Eli 1 2 3. Login. Bunda da edək. Məsələn, parolu bunu səhv yazaq görək necə bir cavab alırıq. FTP 9268 1.2. Adını Həsən qoymuşduq. Buraya da məsələn Ferid yazaq. Error. Burada no such account. Yəni heç bir account tapılmadı. Yenidən yazaq FTP 19268 1.2. Həsən 1 2 3. Hesaba daxil olduq. Paketləri necə yaradaq? Burada məsələn Scopecat Tracer daxilində yalnızca text faylları yarada bilirik. Bunun üçün text editora gələk. Bu bir test faylıdır. Yazdıq, fayl hissəsinə gəlirik və save edirik. Adını nə qoyaq? Test. Bunu test olaraq yadda saxladıq. Bu text dosyası olduğu üçün test.txt olaraq qalır. Bu komanda gələk. Paketi FTP serverinə göndərmək üçün put komandasını istifadə edirik. Put test.txt. File transfer in progress. File transfer completed. 20 baytlıq fayl bu saniyə ərzində göndərildi. Nə edək? Məsələn, Həsənin icazəsi yoxdur. Həsənin icazəsi olmadığına görə onu yoxlayaq görək necə bir cavab alırıq. Burada da böyle test faylı save edək. Test 1. Çıxaq buradan. Sonra put komandasını icra edək. Test 1.txt. Writing file to test bura getməyə göndərildi.
Error verdi. Not such file direction or permission denied. Request action not taken. Permission denied. Burada gördüğümüz kimi bizim icazımız olmadığından bu paketə qarşı tərəfə yükləyənmədik. Bəs FTP serverində olan bir paketi necə əldə edək? Məsələn, bizim test serverimiz test.txt failini FTP serverinə göndərmişdik. Bunun üçün get test.txt yazırıq. Completed 20 baytlıq fail yükləndi. 0 saniyədən qısa bir müddət ərzində. Neyiniyək bunu? Hardan axtaraq? File editor gerək. Open edək. Gördüyümüz kimi bizim test.txt faili açıq buradadır. Bu bir test faylıdır. Həmin test, həmin fayl. FTP serverlərini bu qədər. Bu FTP serverlərdə daha çox sayt qurarkən istifadə olunur. Gəlin və sayt və kiçik bir müəssisələrdə istifadə olunur. Başqa elə bir şey yoxdur deyiləcək. Gəlin videoda görüşərik. Sağ olun, salamat qalın.